zamanı insanı değişir. Ama iller ötdükçe elə bil ki çok şey gözümüzde adiləşir. Artık bir çok şeye fikir vermez oluruq. Bilmirəm bu müdriklikdən mi irəli gəlir, artıq öyrəşməkdən, alışmaqdan mı irəli gəlir. Zamanında bəlkə də qəlbimizi sıxan, bizi üzən, incidən, arada gizlincə ağladan bəzi məqamlara indi gülürük. Və peşmançılığını çəkirik ki, vay vay vay, gör mən vaxtında kimə görə, niyə hansı şahiyyə görə, kimin sözünə görə, doğrudan da üstə çəkmişəm. Çox əsir keçirmişəm, çox ağlamışam, haqsızlıqlara çox uğramışam, amma artıq olğunlaşmışam, artıq elə bil özüm özümü təmkinlə dinləməyi, özümü dinləməyi bacarıram artıq. Qırağı yox, özüm.